Bu yaxınlarda həmkarı Mübariz Əsgərovun təqdim etdiyi coğrafiya müəllimi filminə baxmağa dəvət edirəm sizi. 5-6 dəqiqənizi alacaq, amma unudulmaz olacaq. Atamı yayda müharibəyə yola saldı. Gedəndə dedi ki, mən gələnə kimi evin kişisi sənsən, möhkəm ol, yadında saxla, səni çox istəyirəm. İstəmək nədir, bilmirəm. Bir onu bilirəm ki, nənəm Alagöz inəyi çox istəyir. Mən də qonşumuz Laləni çox istəyirəm. Adını ağacın gövdəsinə də yazmışam. Qayıdıb. Kimsi salamat, kimsi əlir, kimsi də şəhid kimi. Bircə atam qayıtmayıb. Hamı mənə deyir ki, səbir yox, qayıdacaq. Gecə elə bilirəm ki, səhər açılanda atam qayıdacaq, amma o qayıtmır. Onu ancaq yuxumda görürəm. Bilirəm ki, atamı çox istəyirəm, lap çox. Deyirlər ki, atan itkin düşüb. Amma mən inanmıram. O, bütün ölkələri, şəhərləri tanıyır. Axı o coğrafiya müəllimidir. O necə itkin düşə bilər?
fəsillər də dəyişdi. Yenə yay gəldi. Amma atamı aparan yollar onu geri qaytarmır.